Ayın 17'də doğulanlar güclü xarakterə, böyük iradəyə və taleyində xüsusi mübarizə enerjisinə malik insanlardır. Bu tarix 1 və 7 rəqəmlərinin qarışığıdır. Biri rəhbərliyi, digəri isə dərin düşüncə və mistik gücü təmsil edir. Üstəlik 1 plus 7 8, yəni 8 rəqəmi pul, uğur və karmik güc rəqəmidir. Buna görə 17-də doğulanların taleyi adi olmur. Aşağıda ən dəqiq və geniş izahı yazıram. Ayın 17-də doğulanların xasiyyəti. Ümumi xüsusiyyətlər. Bu tarixdə doğulanlar güclü xarakterli, sözünün arxasında duran, inadkar və iradəli, ağıllı və strateji düşünən, hadisələri dərin analiz edən, az danışıb çox düşünən, bacarığını göstərməyən, amma içində böyük güc daşıyan insanlardır. Onlar çətinlikdən qorxmurlar. Talelərində mübarizə və yüksəliş enerjisi var. Ruh enerjisi və gizli güc. Ayın 17-də doğulanlar. Pislik edən insanı tez hiss edirlər. Təhlükəni qabaqcadan duyurlar. İntuisiyaları güclüdür. Onlara qarşı edilən haqsızlıq gec-tez öz sahibinə qayıdır. Taleyində xüsusi karmik qoruma var. Bu insanlar səssiz, amma qorxulu dərəcədə güclü ruh daşıyırlar. Karyera və uğur 17-də doğulanlar. İşdə yüksək pilləyə qalxır. Rəhbərlik, idarə etmə, biznes və maliyyə sahələrində parlayır. Çətin şəraitdə belə yol tapır. Başladığı işi mütləq bitirir. Uğur dövrləri 26 yaş, 30-31 yaş, 35 yaş, 44 yaş bu tarixdə doğulanlar üçün ən böyük yüksəliş illəridir. Həyatlarında içi böyük dönüş nöqtəsi olur. Sevgi və şəxsiyyət 17-də doğulanların sevgisi. Dərin, güclü, sahibkar və qoruyucu xarakterlidir. Amma asan açılmır, ən çox yalan və xəyanətdən incinir. Sözünə doğru olmayan insanlara qarşı dərhal bağlanır. Taleyində bir güclü ruh bağlılığı olan insan var. Həmin şəxs həyatında böyük dəyişiklik yaradır. Pul və maddi enerji. Ayın 17-si pul və zənginlik rəqəmi olan 8-in enerjisi ilə güclüdür. Pul gec, amma çox verir. Maddi uğur əsasən öz zəhmətlərindən gəlir. 2025-2027 illərində maddi cəhətdən ən güclü dövr açılır. Sağlamlıq və enerji, sinir gərginlik tez olur, bəzən yorğunluq toplanır, qan təzyiqi və baş ağrıları ola bilər. Onların ən yaxşı enerji bərpası, sakitlik, təbiətlə təmas, su enerjisi, dua və meditativ sakit durmaqdır. 2025-2026 proqnozu. Bu illər ayın 17-də doğulanlara maddi yüksəliş, uğurlu başlanğıclar, yeni qismət, qapıların açılması, problemlərin çözülməsi gətirəcək. Xüsusilə 2026-da talelərində böyük dönüş var. Qısa məsləhət. Hər gün 17 saniyə özünüzə bir niyyət edin. Uğurum açıqdır.